Salam olsun kanalımın izleyicilerine. Sarımsada idman ediyoruz. Lotka çakırıyoruz. Balığın aktarışını diyor. Geziyoruz görek. Bir şey topla taraf gidirəm. Dünyanları burada olublar. Yaxın yoldaşlar. Bəs haber elədiler ki. Çeki gəlir. Yaxşı çeki gəlir. Bir şey topla taraf gidirəm. Görək inşallah. Nə olacaq. Nəsə maraqlı bir şey olsa inşallah çəkib sizə göstərəcəm. Video axıra kimi baxın, axıra kimi izləyin. Nə olduğum inşallah çəkib sizə təqdim eləyəcəm. Yer haqqında, yem haqqında həmişəki kimi məlumatlandıracağım. Gedirəm, hələ yol gedirəm, təxminən bir 3 kilometr, 4 kilometr yol çəkəcəm. Demək, Rafiq əmidir. Talihdir, usta, Aslanzadə. Bir də mənəm, üçümüz gəlmişik. Görək, onlar ayrıldıq. Hərəmiz bir tərəfə gedmişik. Kimin yanında dəyəcəksə bir-birimizə məlumat verəcük. Xəbər eləyəcük. Balıq hansımız yanında olsa yığışacaq bir yerə. Görək də, deyilənə görə yaxşı olmalıdır. Demək, dostlar. Qurt qoyuruq. Bir də riska. Bax, qurdu. Qurdu. Bax, bu formada. Bir. İki. Üç. Dört. Yəni, yeşə qurtdu deyə 5 dəfə keçirdim. Qurt diri olsun ki, belə sallaqlı. Görürsünüz. Bir də göstereceğim size. Bobla tutursunuz belə. Bobla.
Babışım paydı. Yine apardı dayandı. Apardı. Yani baba. He, propkanı kaldırır ki be. Kaldırır. Babakin eşkine baba. Hop baba. Yaxşı da. Onlar tutmayıp, ben 2-2-3-3 tuturam, 20 değişe değişe. Yaxşı. Pazar günü geleceğim. He, oldu. Allah bereket etsin. Bu ne de çuluğu var haradasa. Gerek. Bu ne de. Alırım. Harada çıktı ağzından. Bu birin de farri. Bu nerede? Tarafta baba bu tarafta bak propkaya bak. Baba. Tova böyle şey yok. Tova böyle şey yok. Sazan. Önleri sarısı da kan eləyirəm. Kan. Kiloluq, nə bilim. 800 gramlıq. Pəh. Vay, udub ye. Poy atıyın. Diyan görmə. Bak, o andakı propkama bak. Oradakı propkamıcı. Bir yana götürəcək. Demek dostlar, orada testte sual olunur ki, bəs qarğı qırmağı necə düzeltmək lazımdır? Yuxarıda sağ tərəfdə işarə gələcək, i işarəsi. Bax, oradan daxil olun, qarğı qırmağı necə düzeltmək lazımdır? Bax, oradan diqqətlə baxın, videonu izləyin. Bax, sarı su üçün yalnız və yalnız qarğı qırmaqla, bax, bu indi gördüyünüz, çəkilişdə gördüyünüz qırmaqlarla gəlmək lazımdır. Həmin o işarəsindən daxil olun və orada necə düzəltmək lazımdır, inşallah baxıb məlumat əldə eləyərsiniz. Burada spinlik, zat, belə şeylər qətiyyən effekt vermir, əl vermir. Ona görə də tez-tez soruşurlar spinlik, yox, sarı suda spinliklə qırmaq atmaq mümkün deyil. Bu balıqdan niye gelip tutmuyorsunuz he? Bak et hali, Tali bak he ora bak he. Tali. Gel kömeğe. Çekmeye. Talih çekmeye. Çile vur bir, çıkmıyor. Çile vurup. Çok mana gelmiyor, buralarda atıyor. Çepi sağ ol. Cili buyur, üstünü təmizlə. Haber edelim.
Sən çəpi sal dibə. Cılı bırçdar. Baba bax uçuşa. Yaxşı, yaxşı, yaxşı. Bax ora. Bas dibə sən. Həndi bır. Bır. Bır, bır, bır. Qaldır. Ha? Bir de hoş tarafı. Ne kadar koymuşam onu derinliği? Derinliği var harbisi 2 metre. 2 metre. Bu burada zil varsa. Teber. Çok bırak usta. Balık üstündedi. Ne de jilkından tut. Ora vurub, bir lotkonun altına vurub. O da ora. Bax, görsən, baba baba ora. Hə baba, çəp ora sox, ay sağ ol, bax oralığa. Azırım 30 yıl şey yoxdur burada, cil. Alt cilə vurub. Üstündədir, sirkələnir. Önəm təhər yavaş yavaş gətirə bilər, hə? Ara vurup ya, dayaza vurup. Ay 16'na vurup bir. O da sen bak durum sana, bak bak zil durum sana bak. Hmm. Üzül kınan tuttu ne? Tutabildi. Yani ben boşalttım. Yo yo, şimdi zil kınan tut, el o at, gör hardadır. Hemen zili temizle. Harada. Kargını boşlayın. Yedi. Kırıldı. Kırıldı. Dört numaranı gördü. Başla dönüm sen. Lotkun altından sardım. Yaxşı çəkildi. Yaxşı çəkildi. Qəşəng çəkildi.
Oh, dupletti. Duplet. Vay maşallah. Duplet. Duplet. Hey maşallah, hey maşallah, vay bak ya. Vereceği yok diye toba. Hey. Allah bereket versin. Bak şurada eyala gelir. Bak çekiler gelir. Karasa bak ya, ele sığmıyor. Peh peh peh. Sazandaki maşallah, ba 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 ba. Ah. 700-800 gramlık sazandı. Baba baba birbirini oynadır. Oynadır birbirini bir diyalı götürecek. Bir görün nerede o. Bu izle baba baba. Sofkamı oynadır. Var ağızuğa. Vardı cüle. Oran da cüle. Koyu be. Çıkardı birazcık. Bu neydi? Heç nə. Bunun çəmi odur ki, açıb yaxınlaşmaq. Qoy gərək, nə varırıq? Görüm çıxarda biləcəm. Gəl, görüm nəhərdəsən. Gəl, bəri görüm. Gəlir, hədi. Dəd, dəd, dəd. Ay, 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 ay. Hoppa! Götürdüm, yaxırı.
Bu nerede? Bu nerede? Bu nerede? Vallahi billahi. Bak ya. Ay bu nerede? Bu nerede? Bu nerede? Oh. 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 Ardı gelsin. Ardı. İzliyorsun. İzliyorsun. Ardı gelecek. O birini de götürür. Yere ağzının içine atasan ki deye. Bir saatte oradadır. Götürdüm bir karış beri çektim attım. Sıraz değdi. Ağzının içine atmaz onu. Bak. Düz cilin dibine. Sıraz değdi bak. Of, himanı çili gelir burada. Ha şimdi, ha. Ha şimdi. Ha. Oh, maladez. Şimdi kana kan eder. On birinde ben tutmuşum. Ha. Yok ya yaşa kar. Ah maşallah, ay maşallah. Bakın. Eyvallah, eyvallah, eyvallah. Ha, bak bile dostlar. Yavaş yavaş yakınlaşırız. Yığırız. Kırmaklar. Artık işte hava karalmaya doğru gelir. Ona göre de vestiyet sıkmak lazımdır. Lotkalar, zatları temizlemeye gelemek. Yani talih de gelsin. Bir iki balığımızı çekip görseleriz size. İnşallah size de beğenmek, paylaşmak ve kanala abone olmak düşür. Allah'ın kömürlüğüyle gelip siz de tutarsınız. Yeri demişim neyle tutmak lazım, hamısını da başa salmışam. Yani çıkır, sarı su da yakışıdır. Yakışıdır. Siz özünüz de gördünüz ki bir nesesini çıkartamadım, getdi. Onun da günahı özümde oldu. Yani ben hiç aklıma gelmirdi ki benense balık olabilir, sarı suda dəbərə bilər. Ona göre de kırmaklar değişmemiştim, jilkalarım biraz belə deyə də vaxtın kesmişdi. Dəyişib tam hazırlıqlı gəlmək lazımymış. Mən elə bildim, elə bilə yoxlamağa gəlirdim sözümdüzü. O da mənim üçün baha başa gəldi. Jilkamın bir ikisini qırdı, bir neçəsi qaçdı. Tiyələri yekə qoymaq lazımdır. Ona görə də diqqətli olun. Tiyələr, jilkalar olmalıdır 5 nömrə, 5 nömrə. Tiyələr olmalıdır 4-5 nömrə. Yəni bunu hökmən nəzərinizə saxlayın. Yani qəfil yeri balıq ilişir, vurur cilə, cildən çıxartmaq çox çətin olur. Qotalihdə gəlsin, indi bir dənə obşa çəkiliş eləyək. Görək nədir onu da tutduğu, mən də göstərdim. Bax belə dostlar, uçuyu talihdə gəldi. Hə, təbii ki artıq yekinləşmişik. Talih, bilə-bilə kənardan da olsa baxalım, nə var? Haradadır? Sonra deyəcək də görsədməliyiz balıq olsa. Ay Allah, maşallah, maşallah. Ay o nədir? O nədir? Ay qırmısan ya toba. Ay Allah, ay Allah. Allah bərəkət versin. Beləsinə Rafiqəm çıxdı qırağa. O biraz qırağa yaxın gittiğini getdi. İndi mən də tutduğumu göstərdim. Ola bu nədir? Ola bu nədir? Gözüm satmır, değil mi? Ay Allah, bu nədir? Belə şey yok de Tova. Ay Allah. Çəkilərə bak, çəkilərə. Çəkilərə bak, çəkilərə.
Ay maşallah. Kanagan edermiş hem de büyünleri. Doğru böyle şey yoktu. Bak böyle yoldaşlar. Bugünkü ovumuzda böyle bitti. Çok güzel, süper. Çoktan da belensinde həzz almırdım balıqdan. Yaxşı da balıqlar tutduk. Böyle süper. Kefinizden keçen belensi balıqlar. 700, 800, ne bileyim kilo, 900. Zürbe karası da var. Səki balığı da var. Əla. Əla ləzzət verdi. Talihin de balıqlar gördünüz oradadır. Selam dostlar, selam. Əla. Adı öldürməlidir. Gəlməyə dəyər. İndi orada yenə də dedim, əvvəldən dedim, qarğı qırmaq barəsində. Bütün şey barəsində demişəm. Qaldı ki, lotka, hökmən, qırağdan yer yoxdur. Konkret qırağdan yer yoxdur. Yəni bunu soruşmağa ehtiyac yox. Qırağdan yer yox. Qaldı ki, lotkaya, lotka məsələsində. Lotka məsələsində buranın məntəqələrin, bizim bu öz lotkalarımızı, bu heç, öz lotkamızdan gəldi. Məntəqələrin lotkaları var, onlar kirayə verirlər. Neçədir tali? 5 manat. 5 manatdır. İndi özləri ilə danışarsınız. Bizə mənə belə gəlir 5 manat olmalıdır. Lazım olarsa, həmin adam nömrəsini verərək 2 gün qabaq zəng eləyib lotka zanit eləmək lazımdır. Çünki lotka tapmaq olmayır. Belə dostlar, inşallah izləyin, yeni videolar yenə də gələcək, bir-birindən gözəl videolar gələcək. Sarı suda bax, gözəl dəyməyə barəsində də yenə də məlumat verdik. İndi qaldı sınıq körpü, sınıq körpüdən də deyilənə görə gəlir. Sınıq körpü də yaxşı balıq gəlir. Dünən mənə qonşu vardı, xəbər elədi ki, bəs yaxşı çəkilər tuturuq. İntihası cild soxası axır. İlişir spilnikə, adam biraz həsəblərini körcəyir. Zirzibil axır, cil axır. Neysə, yəni oradan da məlumat verəcək. Kanalı izləyin. Zahir İsmailov İmişli, Talih Aslanzadə. İzləyin yeniliklər, gözəl-gözəl çəkilişlər. Baxıb sizə həzz alasınız inşallah. Hələlik, gələn çəkilişlərə dək.